Xitayının tələbi binaen Marakeşdə 2 ildən bu yan tutub durulatqan İdris Səsəni ayalı çağırıq elan qılıb, Marakeş yoldaşımını Xitaya qaytırışına qarar qıldı. Bunu ölümgə əvətişki yol qoymanlar dedi. 2012-ci ildən başlayıb Türkiyədə yaşayan İdris Səsən 2021-ci ilə 7-ci ayın 20-ci günü səyahət vizası bilan İstanbuldan Marakeşə barğanda Xitayının tələbi binaen Kasablankada qolğ elinğan. Xitayının besim masada çıkırılgan kızıl oxturuş səbəbindən qolluq elinğan İdris Həsən, Marakeşdiki köçmənlərdən qaytırıb etiş mərkəzi tutub durulubatqan bolub, keyincə onun günahsızlığı ispatlanıb, kızıl rənglik oxturuş əməldən qaldırılgan bolsun mu, lakin qoyub verilməgən. Dünya Uyğur Qurultayı Çexiya Parlamentidə Uyğur irqi qırğınçılığını müzakirə qılış bilən birgə, paytaxt Pragada irqi qırğınçılıq görgəzməsi ötküzgən. Dünya Uyğur Qurultayının Avropa dövlətlərinin paytaxtlərdə Uyğur irqi qırğınçılığının kəng dairədə tonutuş planının royuğu binaen 19 iyun Çexiya paytaxtı Pragada irqi qırğınçılıq görgəzməsi başlanğan idi. 20 iyun günü Dünya Uyğur Qurultayı rəisi Dolqun Əysa əfəndi Pragağa yetib gəlib, 2021-ci ilin 3-cü iyun günü Uyğur irqi qırğınçılığını etiraf qılğan Çexiya parlamentində Uyğurlarğa münasibətlik bir yürüş fəaliyyətlərini edib barğan. Xitay yığılış lagırda ziyankeşlik uçurğallarından Türkiye'deki aile tavabatlarından advokatları Xitay ceza lagırda mecburi tutup durulgan. Hazır mı alakalı iş imkaniyeti bulmağalar için BDT kişilik hukuk kenişi ve BDT'nin erke kırgıncılıkla münasiyetlik başka mekanizmlarına arı sunulgan idi. Şarkı Türkistan, BDT kişilik erke kemsizliğin yoktuş komiteti yakında lagırdaki 3 kişi hakkında karar çıkarıp onlarının Uygur ya ki Müslüman buluştan başka günahı yokluğunu koyup verilişi gerekliliğine ilan kıldı. Bunun başka Xitay'ın onlarının ceza lagırda tutup duruşunun kişilik hukuk xitap namısının 2-ci maddesine xilaplık kılgallığı oturu koyuldu. Türkiye Parlamentinin Taşkışlar Komiteti de Palestin bilen Türkiye arasında yeniliniş üçün müzakirge koyulgan bazı gelişimler Palestin Prezidenti Mahmud Abbas'tan Uyghurlar hakkındaki sözler sebeplik gün tertipten çıkarı ütülgen. Egilinişçe, iki devlet arasındaki bir hemkarlık gelişimi Mezkur Komitetinin əzası ve İYİ Partiya Parlament əzası Kürşat Zorlu'nun talebi bilen müzakirden çıkarı ütülgen. Zorlu bu axtıqılğan sözdə Palestin prezidenti Mahmud Abbasdan Xitay ziyarəti cərəyanında Uyğur türklərini terrorluq bilan bağlıqanlıq səbəblik məzkur kelişimin müzakirədən çıxırılğanlığını bildirdi. Yeni bir tərəfdən Palestinin Ankara'da turuşluq baş elçixanası bu vaxtda bayanat elan qılıb, Palestin prezidenti Mahmud Abbas Uyğur türklər haqqında heç qanaq bayanat vermədi dedi. BDT Kişilik Hukuk Ali Komisari Walker Türk 19. Yüzyıl Halkara Cemiyetini BDT Kişilik Hukuk Komitetinin Xitay ve Hindistan'da işgani iç planını siyasi cihetten kollaşıkı çakırgan. Xitay, BDT Xavipsizlik Yanışının daimi azası buluş sübdü bilen Kişilik Hukuk Hatırsı en naçar devletlerden biri bulup, ötke yılı öktabirde təyillengen BDT Kişilik Hukuk Ali Komisari Walker Türk üçün mü en küçük hırslardan biriyken. Atlantik Okyan Kengşiye ve Rodi Gorohi tayarlıqan bir dokulatta Xitay Tayvan Korallıq Tokunuşu yüzbergen əhvalda Xitay'a yürüyüzüldüğün cazanın dünya ixtisadığı 3 trilyon dolar ziyan epkildiğalığı oturup koyulgan.